Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu güllər yoldaşıma aldığım ilk güllər idi. Onu saxlayırdı. Deyirdim ki, eşkim, at getsin. Cavab verirdi ki, axı bunu mənə sən almışsan, necə atım? 9 il saxladı, indidən sonra isə mən saxlayacağam. Bu sözləri mərhum əməkdar artist Tünzalə Əliyevanın həyat yoldaşı Röyal deyib. 21 yanvarda Tünzalə anama deyib ki, mən öləcəyəm. Artıq son günümdür. Röyala de ki, narahat olmasın, sıxıntı çəkməsin. Dolabda 1000 manat pul var, onu götürsün, yazsın, sıxıntı çəkməsin. Bunu mənə yanvarın 24 yu anam dedi. Dolaba baxdım ki, 2 dənə 500 azayan saxlayıb. Eh Tünzalə, mənim saçlarımın ağardığını görmədin. Deyirdin, sənin saçların ağaranda yaraşacaq. Amma mən şanslıyam ki, sənin ağaran saçlarını gördüm, deyə o bildirib.